Salam, mən Maralova xoş niyyət. Siz sözün düzü verilişinə baxırsınız. Son vaxtlar sosial şəbəkələrdə və WhatsApp qruplarında öz yerini tutan, çoxunun rəğbətini qazanan, Azər Alim Stal kimi tanınan həmin şəxs bugün bizim qonağımız olacaq. Onun haqqında çox məlumat öyrənə bilməsək də, qohumları tərəfindən qorxmaz müəllim kimi tanınır. Musiqi həvəsi olan müğənni, kitabı sevməyən qızları sevin, ağın varsa tez evlən, tez boşan və Boş Evlənin Kralı adlı bir çox kitabların müəllifidir. Heyvanlara daha çox marağı var, xüsusilə də köçəri quşlarına. Bugün onunla həm yaxından tanış olacağıq, həm də gündəmdə olan üstü açılmayan sirlərin üstünü açacağıq. Burada deməli reklam girir, AVSS-i qoyursunuz, bir də obursuz sponsor var. Yox deyirəm obursuz sponsor, başqa sponsor. Yəbi yox, bir dənə AVSS-i qoyun geçsin. Salam Qorxmaz müəllim. Aleyküm salam, xoş gəlmisiniz. Qorxmaz müəllim, çıxışlarınız bütün sosial şəbəkələrdə öz sözünü deyir. Bizim suallarımız olacaq gündəmlə bağlı, istəyirik ki ona cavab verəsiniz. Hə, başa düşdüm. Mən bir Azərbaycan alim olaraq öz fikirlərimi irəli sürməsin. Birincisi, mən heç kimi öyrətmirəm. Sözünü düz deyirəm, cəmaat da görə məndən eşidir birinci dəfə. Necə ki, mənim canım çıxıb kitab oxub öyrənmişəm, bilməyənə də canı çıxıb kitab oxusun öyrənir. Çayxanada oturmaqla, bu qızlarla cükküldəşməklə öyrənmək olmur. İnsan oğlu savad qazanmaq üçün, öyrənmək üçün gərək öz üzərində işləsin. Cəmaatın başqasının üzərində yox təbii ki. Ona görə də mən danışanda cəmaat mənə gülür. Bu mırtdı da səni. Amma fakt mən onlardan danışıram. Natalya, niyə? Burasını başa düşmədim, nətər yəni bizə baxan deyə. Bu da savadın qışqırdığını göstərən amillərdən biridir. Və mən həmişə demişəm, indi deyirəm. Mən başa düşüblərimi deyil, gördüklərimi danışaram. Bircə dəfə baxırdım, çətini bircə dəfə lazımdır mənə. Görüm onu. Deyin görüm, əgər bir kişi yataqda arvadını başqa bir kişi ilə tutarsa və həmən o kişi qalib deyə bilərmi ki, bağışda qadan adam gördüyün kimi deyil. Çağır əzəti, İzzət çağıra. Vurma! Var mı belə bir şey? Əlbəttə ki, yox. Hər zaman realist olmaq bir çox insanın cüzünə gedən bir şeydir. Söhbət insan oğluna gedir. Qorxmaz müəllim, əslində sizinlə bağlı heç bir məlumat ala bilmədik. Deyəsən, evli deyilsiniz, elədir? Əlbəttə ki, yox. Kim mənimlə evlənər ki? Nə evlilik? Bu cür savadlı bir adamın evlənmək üçün qarşı tərəfində gələn iqə deyirlər, nə deyirlər, ondan olmalıdır. IQ. Hə, ay, sol, bax ondan. Savad kimi nəyə lazımdır ki? Savad elə puldur. Deməli, o vaxtı bir istədiyim bir qız var idi. O da məni sevirdi. Çox sevirdi birbirimizə. Çox savadlı qız idi. Yəni, savadlı bir cütlü idi. Babam günlə bunlara elçi gedəndə ilk kitabımı yazmışdım. Atası deyəndə ki, bəs nə işləyirsiniz? Həmin o kitabımı çap eləmişdim. Kitabı verdim. Atası belə kitabı açdı belə. Varaqladı. Qayıtdı mənə dedi ki, sən qızımı varaqlarla doyuzdurasan. Dedim, əlbəttə ki, yox. Bu kitablarla sizin o beyinlərinizi doyuzduracam. Dedi, davay. Kibarə qapını da bağlı. O adı budur, şey. O, mənim həyatımda sevgi, məhəbbət, kaniç, yəni qutardı. Subay bir kişiyəm, elimlə, riyazi rəqəmlərlə məşğulam. Şey, yəni bu qədər. İndi baxıram gənclərə, sevirlər, sevirlər. Amma ortaya pul teması düşəndə başlayırlar adın qoymağa sevgi boş şeydir, logosunu vırırlar naxadır. Bəli, budur fakt. Sevgi yoxdur, inanmıram, yalan da bil. Pulu, maşını, evi var deyib evləndirirlər. Sonra da biri keçməmiş, ər-arvad yarışa çıxır ki, görək kim çatacaq məhkəmə zanına. Təsəvvür edirsiniz? Yox, deyiləməyin, bu faktdır çünki bu. Boşanmaların üzünə məhkəməsi olan cinayətkərə vaxt darib tapa bilmirlər ki, bunun da məhkəməsini eləyər. Çatdıra bilmirlər bu boşanmaların üzündə. Boşanmaq istiyorum İlyasdan. Hə, aferin benim güzel kızım. Yani pul geldi gedər. Pul her şeydir. Ama aile tamam başka bir şeydir. Aha, aydındır Qorxmaz müəllim. Bu koronavirus hakkında danışmağınızı istəyirik bir alim olarak. Mənə görə virus virusdur. Adının və nəticəsində fərqi yoxdur. İndi mən sizə baş salacağım. Savadlı adamlar mən dediğimi naxat tutacaq. Bəşə, bu sabahlı cümləsini çıxardım senaryodan. Baxış gəlməyəcək. Yox, zato komentariya çox gələcək. Nə dəxli, niyə ki? Heç nə başa düşmədim, niyə? Bu yanda koment yazım ki, görsünlər ki, tutdun da söhbət. Haa, heç mən bunu fikirləşməmişdim, bə. Ona görə qalsın.
Bunu mən sizə indi elmi yoluna ispat edəcəm. Diqqətli qulaq asınız. Riyaziyyat bir dünya hesab eləyin. X. Burada insanlıq. Bax, insan yazıram, biləsiniz. Y. Bərabərdir. Qoy, ikisini də bərabər qoyacam. Virus. Bəli. Y-də virus. Mən də bir zamanına görə bir Pifagoram. Oturmuşam bunlara, qıraqdan baxıram. Deməli, savadlı adam X-i tez tapır. Amma savadsız adam istəyir laf pulu olsun, istəyir laf oliqarx adam olsun, nə olursa, X-i bu tənlikdə zırt tapar. Bəli. X-i tapan adam naxada Y-i tapır. Hər ikisini tapan adam isə bu riyaziyyat elmində, bu dünyada lüboy tənliyi naxada göz yumru tapacaq. Son illərdə isə 72% insan Y-i tapmağa çalışır. Çox zaman isə bu Y-in cavabı 0 olur. Bu tənliyin cavabı 0 olur. Y deyəndə, loru dildə desək, bu qız, maşın, pul, zar, bu avara söhbətlərdir. O deməkdir. İndi mənə başa düşə bilirsiniz? Heç nə başa düşmədim, yəni. Qoyun da komment yazım ki, gözünə ki, tutun da söhbət. Bu məktəblərdə 2-ci sinifdən müəllimlər tənliyi öyrətməyə başlayır uşaqlara. Müəllim tənlikdə X-i tapmağa çalışarkən valideyn gedir, bahalı bir telefonu alır, verir uşağın əlinə. Ya da ki, uşağı başlı başına bıraxır, uşaq gedir, naxada Y-i tapmağa çalışır. Dediyimiz kimi, bu virus. Bunun mənbəyi ölür. Söy, getdi uşaq Y-i tapmağa çalışsa, söy, başını bıraxır. Çünkü ölürsün, ölür bu. Bəli. Valideynə olmur o. Sən bir ona bir kitablar mı deyim, nəsə bir deyim, nəsə onu bir elə bir şey elə ki, gələcəkdə sən ona baxanda sənin üzündə bir təbəssüm yaransın ki, ay şükürdən bu da yəni nəsə bir yardı. Baba, mənə 200 manat verə bilərsən, uşaqların ad günü keçirəcəm. Ay, sən doğulanda raddoma 200 manat verməmişəm, sən məndən 200 manat ad gününə istəyirsən. Əgər sən bu kitabın üzünü açmayıbsansə və bu təlih nədir bilmirsənsə, özün kimi bir insan dünyaya gətirib bu təlihlərin, bu riyaziyyat elminin anasını ağlatma, evin yıxma. Bəzilər deyir ki, uşaqda oxumağa həvəs yoxdur, amma uşaq çox fərasiyyətli, çox bacarıqlı uşaqdır. Aha, bax, kombinasiya nöqtəsi buradadır. Sən bu uşaq, bu adam uşaq olanda buna bir kitab alıb versəydin, üzərində dursaydın, görəndə uşaq nələr eləyərdi? Uşaq dağdardı. Uşaq gedərdi, laf belə bilgiyyəsi, markdı, gələrdi qabağında durardı, əlində təsbih ilə başından vurardı, deyərdi, elə deyər, belədir. Qorxmaz müəllim, güman edirəm ki, dediklərinizi bir çox insanlar anladı. Korona adlandırılmış virus bu qədər tez öldürmür. Biri var, sən virusa yoluxasan. Biri də var, virus sənə yoluxsun. Hansı məntiqlidir, hansı pisdir bunun? Məncə insan özünün virusa yoluxması daha pisdir. Ay, sağ ol. Bunun üçün oxu ki, yoluxmayasın. Kitab antivirus. Həyatda yaşadıqca yaşadığın və sonunu bilmədin o göy saat kimi antivirusun nə qədər güclü olsa sənə heç nə yoluxmaz. Bu özdə bu karofkidir, korona, nə şikolat, nə ilə o? Koronavirusu. Koronavirusu, koronavirusu da elə bu insanoğlu yaradıb da. Heyvanlarını axı tutub da. Yarasanı soğaz kimi bişirib yerinə nə gözləyirsən sən? İnanın mənə, əgər heyvanların dili olsaydı, bizim kimi danışsaydı, bir çox adamı burada yüzdən ilah kimi çıxardı. Bəli. Bu heyvanlar, yəni, bunları siz hamı cücür, yarasanı soğuz kimi bişirib yemək nə deməkdir? Qızardırlar belə, ah, düzdü yumurta çıxıtma kimi. Bu işə nə X-dir, nə də tənlikdir. Bu işə bildiğin inteqral. Yəni, sağı sonra dalı qabağa bilinmir bunu. Müsbətlə mənfi rəqəmlərin toplanması kimi. Bilinmir müsbətlə mənfi toplanması mənfi mi olacaq, yoxsa müsbət mi olacaq? Bu qədər. Təşəkkür edirəm, minnətdara. Çox sağ Qorxmaz müəllim, sizə təşəkkürümüzü bildiririk. Əziz dostlar, bugünlük bu qədər. Sizinlə maraqlı və xoş niyyət və Azəri Alimstal kimi tanınan Qorxmaz müəllim idi. Gələn görüşlərə dək.